Azərbaycan ordusunun leytenantı Xalid Nəciyev şəhid olub. Biqaz xəbər verir ki, bu barədə Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Valihov Facebook səhifəsində paylaşım edib. Çox acı bir xəbər. Azərbaycanın qəhrəman oğlu Xalid Nəciyev şəhid olub. Allah rəhmət eləsin. Qeyd edək ki, Xalid Nəciyev Saatlı və Sabirabad rayonlarının təhsil şöbələrinin İctimaiyyətlə Əlaqələr üzrə məsul şəxsi vəzifəsində çalışıb. Allah rəhmət eləsin.